Azərbaycan idmançıları da koronavirusla mübarizəyə qoşularaq hamıya evdə qalmağı məsləhət görür. Zirənin futbolçusu Cavid Hüseynov, Neftçinin məşqçisi Mahmud Qurbanov və kickboks üzrə dünya çempionu Eduard Məmmədov ictimaiyyətə müraciət edib. Əsas məsələ sağlamlıqdır. Ailənizi qoruyun, sağlam olun, evdə qalın. Ailənizlə bir yer vaxt keçirin. Evdə qala, sağlam ola, hər bir Azərbaycan vətəndaşı üçün vacibdir. Əziz dostlar, gördüyünüz kimi, bu günləri zala gedmirik, amma ev şəraitində idmanla məşğul oluruq. Siz də evdə qalın, sağlam olun. Allah, təhlükəsizlik qaydalarına riayət edin. Siz özünüzün və əzizlərinizin sağlamlığını qorumalısınız. Evdə qalın, idmanla məşğul olun. Sağlam bədəndə sağlam ruh olur. Biz birlikdə qalib olacağıq.